Müsavat Partiyasının Müsavat Partiyası Müsavat Partiyası Azərbaycanın Müsavat Partiyasının Müsavat Partiyası Müsavat Partiyası Azərbaycanın Müsavat Partiyası Müsavat Partiyasının Müsavat Partiyasının 92-ci ildə Müsavat Partiyasının Müsavat Partiyası sıralarına Müsavat Partiyasının Müsavat Partiyasının strukturlarını möhkəmləndirməli Müsavat Partiyası, Müsavat Partiyası və Müsavat Partiyası, Müsavat Partiyasının Müsavat Partiyası, yenə də Müsavat Partiyası, Müsavat Partiyasının zəifləməsi haqqında deyilən fikirlər tamamilə əsassız fikirlərdir. Müsavat Partiyasının, Müsavat Partiyasının, Müsavat Partiyasının hər bir üzvünün, Müsavat Partiyasının, Müsavat Partiyasının, Müsavat Partiyasının məhz bu prinsiplərlə fəaliyyət göstərməsinə, mən Müsavat Partiyasının başqanı olaraq, Müsavat Partiyası yalnız Müsavat Partiyası üzvlərinin partiyası deyil. Müsavat Partiyası, Müsavat Partiyası, Müsavat Partiyası, Müsavat Partiyasının, Müsavat Partiyasının cəmiyyət qarşısında ən böyük üstünlüyüdür. Müsavat Partiyasının, Müsavat Partiyasını, Müsavat Partiyasının, ona görə də Müsavat Partiyasını sevir, Müsavat Partiyasının xalq arasında nüfuzu yüksəkdir və Azərbaycan xalqı Müsavat Partiyasını, Müsavat Partiyası üzvlərinə bələd olmağın, Müsavat Partiyası üzvləri ilə tanışlığım Müsavat Partiyasına lazımdır. Müsavat Başkanlığı namizədliyimi saxlayıram və sizin hamınızı Müsavat Başkanı olaraq ayrı-başlıya səsləndirirəm.